Dövlət Turizm Agentliyi media nümayəndələrinin Naxçıvana media turunu təşkil edib. Heydər Əliyevin zəngin irsinə dair turizm marşrutunda Naxçıvanın incisi sayılan Ordubad da yer alıb. Bu tarixi şəhərdən maraqlı reportajımız var. İzləyək. Ordubada səfər 17-ci əsrdə şahlara məxsus daşqaş, ləlcəvahirat satılması məqsədi ilə tikilmiş örtülü Qeysəriyyə binasından, Şərq bazarından başladı. Şah Abbasın həyat yoldaşı üçün tikdirdiyi bina zaman-zaman fərqli məqsədlər üçün istifadə edilsə də, indi tarix diyarşünaslıq muzeyi olaraq fəaliyyət göstərir. 1990-cı ilin may ayından bura tarix diyarşünaslıq muzeyi kimi fəaliyyət göstərir. Hazırda 4000-ə yaxın eksponat var muzeyimizdə və onlardan 1100-ə qədər ekspozisiya zalında sərgilənir. Ən çox diqqət çəkən bəs nədir? Yəni ən çox turistlərin də daha çox böyük marağına səbəb olan. Burada sərgilənən Gəmiqayaya aid bir çox əsərlərdir və daşlardır. Yəni o daşların üzərində hansı ki heroqliflər, petroqliflər mövcuddur. Qeysəriyyə binasına çox yaxın məsafədə isə Şah Abbas Cümə məscidi yerləşir. Ordubadda yerləşən 17-ci əsrə aid olan Şah Abbas Cümə məscidinin qarşısında ayaq bu məsciddə hazırda içəriyə girmək istəyir, amma bağlıdır qapıları, çünki restorasiya prosesi gedir. Amma burada mənim ən çox diqqətimi çəkən məqam məhz qapının üzərində yerləşən yazıdır. Bu yazı Şah Abbasın həmin dövrdə ordubadlıların vergidən azad olunması üçün imzaladığı fərmandır. Ensiz küçələr, qədimi evlər bu şəhərə xüsusi ab-hava qatır. Ordubadda ara küçələrlə irəliləyirəm. Deyilənə görə burada hər məhəllənin özünün kəhrizi, məscidi və çinar ağacı var. Sər şəhər deyirlər, yəni şəhərin başı, baş meydanı, sər şəhər meydanı, çinar, məcid, kəhriz. Bu üçü bir yerdə kompleks bunları tamamlayır. Dəstəmaz almaq üçün orada yer var, göl. Qadınlar üçün geçsin, dəstəmaz alsın. Yəni görsənmir də bir növü. Ətrafda da su gəlir içməyə və yaxud da kişilər dəstəmaz alsın. Qadın axı kişilər yanında dəstəmaz almaq olmaz. Bura çoxu qırılıbdır, o keç var, o tıqqılı yer, dəstəmazanı yer. O kurugom olub, burada çayçı olub. Bir 7-8 nəfər bunun içərisində oturub çay içə bilərdi. Sonradan ki, çürümə, quruma ki gedib, bu çinar edibsən qocalıb. Bunun da haradasa 870-ə yaxın yaşı var. Cəmaat belə qaçır, cavanlar. İşi olan da bəzən gedir, elə bir bəysə-bəysə düşüblər belə. Hara gedirlər? Bakıya da, Bakıya. Bəzilər yaşayış üçün Moskviyaza da gedirlər. Bilmir. Ordubada qonaqlar çoxmu gəlir? Bax, indi... Gəlir, hə, hər yerdən. Bir dəfə valla bilmirəm, xaricdən gəlmişdi. Dedim, mən buna nə verim ki, bunun yadında qalsın. Gətdim cəviz mürəbbəsi, rozetkada qoydum. Gördüm, xoşlanca, gətdim belə bankaya verdim. Ordubadda qədimlik qorunaraq bərpa işlər aparmaq, daha çox turist cəlb etmək üçün işlərə başlanılıb. Dövlət proqramında qeyd olunan digər maddələrdə də, ümumi maddələrdə də qeyd olunur. Müxtəlif turizm növlərinin inkişafı burada, Ordubadda da inkişaf etdirilə biləcək turizm növləri bilirsiniz. Ordubadın da həm tarixi mədəni turizm inkişafı mümkündür, həm də Ordubadın dağlıq və dağ ətəyi hissələrinin Akademik Həsən Əliyev adına Zəngəzur Milli Parkına ərazisi olduğu üçün orada təbiətlə təmas tələb edən ekoturizm növlərində inkişafı mümkündür ki, bu istiqamətdə də artıq işlərə başlanılır və Naxçıvanın turizm inkişaf planında Ordubad xüsusi yer olacaq. Bir sözlə, Naxçıvanın turizm inkişaf planında tarixi İpək yolu üzərində yerləşən Ordubad yerini daha da möhkəmləndirəcək. Səbinə Qurban, Emil Rızayev, ARB Xəbər.